Bakının köhnə məhəllələrindən birindəyik, əziz sirdaşlarım. Salam, hər vaxtınız xeyir olsun. Biz sizi Əlövsət Quliyev küçəsindən salamlayırıq. Və bura gəlməyimizin məqsədi bugün tanınmış Azərbaycan aktyorlarından biri haqqında söhbət açmaqdır. Mikhailo, Bakıda anadan olub? Fransuz, alman, italyan dillərini yaxşı bilir. Qəribədir. Stalingradda yaranı bəs elçib. 3 dəfə konslagirdən qaçıb. 300 min. Bugün martın 13-ü tanınmış Azərbaycan aktyoru Nodar Şaşıqoğlunun 89 yaşı tamam olur və bu münasibətlə biz bu tarixdən yan keçməyərək sirdaş olaraq bugün Nodar Şaşıqoğlu haqqında, onun yaradıcılığı, həyat yolu haqqında maraqlı bir buraxılış təqdim etmək istəyirik. Yaxın əyləşin. Görkəmli bir ailədə dünyaya göz açmışdı. Atası hərbi zabit idi və öz yeganə oğlu Nodarın da hərbçi olmasını arzulayırdı. Atasının doğmaca qardaşı Ülvi Rəcəb idi. Rəcəb onların babalarının adları idi və özlərinə təxəllüs kimi götürmüşdülər. Ülvi Rəcəb Azərbaycan səhnəsində, teatr səhnəsində dramatik obrazlar yaratmaqla məşhur olmuşdu və Nodar da bu yoldan vaz keçmədi. O, əmisinin ardınca gedərək öz adını da Azərbaycan teatr və kino tarixinə əbədi olaraq yazdı. O, Batumda dünyaya göz açmışdı. Batumda da orta məktəbi bitirmişdi. Daha sonra teatr məktəbinə daxil olmuşdu. Bütün bunlar Moskva həyatı idi. Amma həyatının müəyyən bir dövrü Bakı ilə əlaqədar idi və Bakını çox sevirdi Nodar Şaşıqoğlu. Və biz də onun ən çox Bakı həyatı, onun çəkildiyi filmlər, oynadığı tamaşalar haqqında və son mənzilə yola salınması haqqında məhz burada, Bakıda söhbət açacaq. Nodar Şaşıqoğlu bir qədər keçəcək, o Bakıya gələcək və Bakıda bir-birindən maraqlı obrazlar yaradacaq. Onun yaratdığı obrazlar arasında sizi təəccübləndirəcək faktlara rast gələcəksiniz bu barədə bir qədər irəlidə. Nodar Şaşıqoğlu Rusiyanın istehsalı olan tarixi bir filmə dəvət alır və onun kinoda ilk rolu Sultan Mehmet Fatih'in obrazı olur və bu obrazda o möhtəşəmdir. Bunun ardınca o bir neçə filmə çəkiləcək Odessa kinostudiyasında və Rusiya istehsalı olan müxtəlif filmlərdə çəkiləcək və nəhayət ona Azərbaycandan təklif gələcək. Çoxlu illər keçəcək, amma onu hər zaman Mikhailo kimi təqdim edəcəklər. O dərəcədə bu rolu ustalıqla ifa etmişdi ki, Mikhailo sanki ona bir təxəllüsünə çevrilmişdi. Mikhailo olduğumu bildirib bu adla ölərəm. Nə olsun, axırı ki ölümdür. Yox, fərqi çoxdur. Əvvəla mən öz yadla, yox öz adımla ölərəm. Gördüyünüz həmin məhəllə Uzaq Sahillərdə bədii filmində var. Yadınıza gəlir, Mikhailo onu axtararkən qapılar açılır və ağır yük avtomobilləri əskərlərlə çıxırlar. Həmin o epizod yanğın söndürmə məntəqəsində lentə alınmışdı. Söhbət Uzaq Sahillərdə bədii film haqqında gedəcək. Nodar Şaşıqoğlunun Azərbaycanda çəkildiyi ilk film haqqında. Pavel Kardeşnikovun Kəşfiyyatçının Şücayəti adlı filmdən sonra bu kəşfiyyatçılar haqqında çəkilmiş ilk böyük ekran əsəri idi. Və baş rolda Nodar Şaşıqoğlu Mikhailo obrazını canlandırmışdı. Maraqlıdır ki, sınaq çəkilişlərinə bir neçə aktyor dəvət olunmuşdu. Hətta Möhsün Sənani də sınağa dəvət olunmuşdu, amma bu rola Nodar Şaşıqoğlu nə yaxşı ki, onu dəvət etdilər və Nodar Şaşıqoğlu bu filmdə məharətcəsinə rolu ifa etdi. Film həm Bakıda, həm də Bakıdan xaricdə lentə alınmışdı. Bakı səhnələri Səadət Sarayında. Bax burada Targovu küçəsinin bir hissəsində Vətən Kino Teatrının yanında, Hacı Zeynalabdin Tağıyevin mülkündə və başqa yerlərdə lentə alınmışdı. Rica edirəm, vəsiqələrinizi göstərin. Bu fövqüladə yoxlanışlar nə işindir? Deyirlər, Mikhailo şəhərdədir. O,
Gedebilirsiniz. Filmin premierası 1958-ci ilin avqust ayında Nizami Kinoteatrında baş tutmuşdu. Daha sonraki dövrlərdə Bakının müxtəlif kinoteatrlarında Uzaq Sahillərdənin premierası nümayiş etdirildi və nümayişlərdən biri bax burada Vətən Kinoteatrında baş tutmuşdu. Deyilənə görə bu filmə o qədər maraq var idi ki, film üçün bəlkə saatlarla növbəyə dururdular. Uzaq Sahillərdə bədii filmində Mixailoya baxmaq üçün növbələr bəzən Vətən Kinoteatrından Azneft meydanına qədər uzanırdı. Təsəvvür edin ki, nə boyda ümumxalq məhəbbəti var idi Uzaq Sahillərdə filminə və şəxsən Nodar Şaşıqoğlunun yaratdığı Mehdi Hüseynzadə obrazına. Özbəkistanın paytaxtı Daşkənddə Uzaq Sahillərdə nümayiş etdirilərkən o dərəcədə insan marağına səbəb olmuşdu ki, nümayişdən sonra insanlar çəkilib getmək istəmirdilər. Nodar Şaşıqoğlunu gözləyirdilər və insan izdihamı onu ağuşuna almaq istəyirdi. Bundan ehtiyat edən filmin təşkilatçıları onu avtomobilə yerləşdirdilər, amma insan izdihamı avtomobili əllərinə qaldırıb müəyyən dərəcədə yolun müəyyən hissəsini aparmışdılar. Uzaq Sahillərdə filminə bax belə bir münasibət var idi və bu münasibət bu günün özündə də davam edir. Gəlin etiraf edək ki, Uzaq Sahillərdə bədii filmi bu gün də televiziyada göstərilərkən həmin o günlərdən heç də az olmayan marağa səbəb olur. Biz indi nə edək? Axı sən burdan qaçıb gizlənə bilərdin. Bəs bu günahsız adamlar? Düzdür. Oğlum Vesilin də belə edərdi. Əziz balam. Əlvida ata. 3 dəqiqədən sonra atmağa başlayacaqlar. Get burdan. Mən səninlə qalacağam. Bu saat atmağa başlayacaqlar. Tez ol, get. Yox, getməyəcəyəm. Çox sağ ol. Ata. Onda mən gedərəm. ...1959-cu ildə Azərbaycan Film Kino Studiyasında tanınmış Azərbaycan kino rejissoru Əjdər İbrahimov onun Böyük Ürəyi bədii filmini lentə aldı və bu filmdə də obrazlardan biri Nodar Şaşıqoğlu idi. Gündüz Abbasovla bərabər bu filmdə rol almışdı və bir-birinin ardınca çəkilən filmlər qısa bir dövrə əhatə etsə də onun qəhrəmanları tam fərqlidirlər. Onun Böyük Ürəyi bədii filmində onun yaratdığı Mənsur obrazı çox maraqlıdır. Yalnız bircə dəfə biz onu küçə epizodlarında görürük. Bax burada içəri şəhərdə Zeynalabdin qapısından çıxaraq, bir qədər pərt formada, bax bu qapıdan çıxaraq, üzü aşağı doğru hərəkət etməklə öz etirazını bildirmişdi. 1959-cu il qəribə bir il idi Azərbaycan kinosu üçün. Kino rejissor Tofiq Tağızadə yeri gəlmişkən Nodar Şaşıqoğlu onun ən sevdiyi aktyorlardan biriydi. Bir-birinin ardınca bir ildə iki film çəkir. Əsil Dost və Əsil Dost filmindən sonra yarımçıq qalmış lentlərin hesabına o daha bir film çəkir. Matteo Falcone öz köhnə arzusunu yerinə yetirir. Biz ötən verişlərimizdən birində Tofiq Tağızadə haqqında hazırladığımız buraxılışda bu barədə isə məlumat vermişdik. Rolların hər biri Nodar Şaşıqoğlunun aktivinə yazılan rollardır. Onun xüsusiyyətlərindən bir neçəsini hatırlatmaq istərdim. Əvvəla çox gözəl boyu, buxunu, xarici görkəmi və onun üz cizgiləri hədsiz dərəcədə cazibədardı və ona baxmaq istəyən gözünü ondan çəkə bilməzdi. Böyük bir cazibə qüvvəsi vardı və hətta yaşının ahıl çağlarında o səhniyə çıxarkən yenə də tamaşaçıların bütün diqqətini özünə cəlb etməyi bacarırdı. Eləcə də ekranda, kino sahəsində də belə idi. Yaman istidir. Belə, yaxşı. Starşına, starşına, mən necəyəm, hə? İcazə verirsinizmi? İcazə verirəm. Al, başəncidir, ye. Sən necə deyirsən? Əlqanlısınız, yoldaş mayor. Belə 7-17-sini vurmuşsunuz. 18-ində düz gətirməz. Sakit adam olsaydım, heç birini vura bilməyəcəydim. Bu da orudur. Sən məndən nigaran qalma. Ned gəlməz. Yəqin olsunmuşsunuz. Başqalarını bilmirəm ancaq, mən hökmən evə qayıtmalıyam. Və bir də Nodar Şaşıqoğlunun rola
sirayət etməsi, rola daxil olması, onu tam özünküləşdirməsi bu təkrarsız bir hissdir. Bu yalnız yüksək peşəkarlara xas olan bir xüsusiyyətdir və bunun üçün çox zəhmət çəkmək lazımdır. Və Dodar Şaşıqoğlu da öz rolları üzərində hədsiz dərəcədə böyük bir zaman ərzində işləyir, çalışır. Çalışır ki, rolları yalnız ona məxsus olsun və o rolun, obrazın bütün daxili aləmini açıb göstərə bilsin. Bu yalnız böyük sənətkarlara xas olan xüsusiyyətdir. İsmət, gəl biz evlənək. Doğru deyirəm. Hə? Sən tək, mən də tək, ikimiz də bir evdə yaşayırıq. Heç? Ciddi deyirəm, siz yaxşı qızsınız. Elə mən də pis oğlan deyiləm ki. Heç belə də, birdən birə. Əlövsət Quliyev küçəsindəyik. Bu küçədə tarixi mülklər çoxdur və hamısı bir-birindən fərqlidir. Amma bizə lazım olan mülk 105 ünvanındadır. Bir mərtəbəli mülklərdən biri, bax bura, bir zamanlar alovlu inqilabçılardan biri, 26 Bakı komissarlarından biri olan Məşədi Əzizbəyov ailəsinə məxsus olan bir mülkdür. Bir zamanlar burada Məşədi Əzizbəyovun ev muzeydə yerləşirdi. Niyə görə mən Məşədi Əzizbəyovu xatırladım? 1960-cı ildə Azərbaycan Film Kinostudiyasında tanınmış Azərbaycan kinorejissoru Arza Quliyev Səhər filmini lentə almağa başladı. Bu filmdə bir çox parlaq obrazlarla yanaşı Məşədi Əzizbəyovun da obrazı var. Məşədi Əzizbəyov obrazını Nodar Şaşıqoğlu yaratmışdı. Ən gözəl, ən dolğun Əzizbəyovlardan biridir. Çünki Səhər filmində əvəz olunmaz simalardan biri Nodar Şaşıqoğludur və bu rolun öhdəsindən bacarıqla gəlmişdi. Və əslində bu, Nodar Şaşıqoğluya xas olan ən gözəl xüsusiyyətlərdən biri idi. Peterburqda Aleksandrovski teatr var. O, Aleksandr Sergeyeviç Puşkinin adını daşıyır. Nodar Şaşıqoğlu öz xanımı ilə bu teatrın ətrafında gəzməyi çox sevərmiş. Bu teatrda Çerkasov və Simonov adlı aktyorların vurğunu idi və onların tamaşalarına həsrətlə baxardı. Xanımı bundan xəbərdar idi. Bağda əyləşərkən və həsrətlə teatr binasına baxarkən söhbət açırlar. Xanımı ona söyləyir. Nədən burada əyləşmirsən? Get və yaxınlaş. Səni işə qəbul edərlər. Nodar Şaşıqoğlu məsləhətə qulaq asır və Azərbaycanın xalq artisti olduğunu, məşhur rolların ifaçısı olduğunu söyləyir bu teatrda. Onun üçün kiçicik bir sınaq hazırlayırlar və bu sınaqdan alnı açıq çıxır. Nodar Şaşıqoğlu Aleksandrovski teatra, Puşkinin adını daşıyan Aleksandrovski teatra qəbul olunur və 80-ci illərə qədər bu teatrda yorulmadan bir-birindən maraqlı obrazlar üzərində çalışır. Thank you.
60-cı illərin əvvəllərində Azərbaycan film kinostudiyasında daha bir müharibə mövzusunda film çəkilməyə başladı. Bizim küçə. Mixaylo obrazı kinoda o dərəcədə populyar idi ki, kino rejissor bu filmə də Mixaylo obrazını salmağı qərar verdi. Bu filmdə sanki itkin düşmüş qızı Mixaylo xilas edir və bu filmin gedişinə qətiyyən xələl gətirmir. Bəlkə onu biraz da maraqlı edir. O epizodlar bax burada, arxa tərəfdə gördüyünüz hissələrdə lentə alınıb. Mənə diqqətlə qulaq as, Sara. Yuxarıdan bayıra pəncərə ya yol varmı? Var. Götür. Bağım, bağım. Oho, kapitanın qiyamət zövqü varmış. Mixaylo, yenə də Mixaylo. Sanki həyatının sonuna qədər Nodar Şaşıqoğlunu təqib edəcək sözün yaxşı mənasında. Rindü şeydadır, həmişə xəlqar üsvadır. Siz deyin, bu nə sevdadır, bu sevdadan usanmazmı? Füzulinin kim olduğunu Nodar Şaşıqoğlu çox gözəl bilirdi, baxmayaraq ki, o rus dilli idi, amma Füzulini oxumuşdu, ona böyük hörməti vardı, ehtiramı var idi və onun fəlsəfəsini düşünürəm ki, çox gözəl anlayan nadir insanlardan biri idi və 60-cı illərin əvvəllərində kinorejissor Lətif Səfərov Azərbaycan Film Kinostudiyasında Leyli və Məcnun filmini çəkərkən Məcnun obrazına o zamanın ən populyar aktyorunu seçmişdi, Nodar Şaşıqoğlunu. Nodar Şaşıqoğlu Məcnuna varmışdı, onun bütün daxili aləmini duymuşdu və onda bu qabiliyyət çox yüksək idi. O, ifa edəcəyi rolun hər cizgisinə bələd idi. Sanki Məcnun nə cür yeriyir, nə cür dayanır, nə cür baxır, nə cür düşünür, hər birini bəlkə saatlarla məşq edərdi, hər bir rol haqqında bunu söyləmək olar. Baxmayaraq ki, Nodar Şaşıqoğlu Azərbaycan kinosuna və böyük şöhrətə Mixaylo obrazı ilə gəlmişdi və hamı onu onsuz da ömrünün sonuna qədər Mixaylo deyə çağırırdı. Mixaylo bəlkə Nodar Şaşıqoğlunun birinci təxəllüsü idi, amma özünün ən çox sevdiyi obraz məhz Məcnun obrazı idi. Çünki Məcnun daxili aləminə tamamilə bələd olan bir insan idi və başqa bir cəhət. O, Azərbaycan Film Kinostudiyasında 8 filmdə çəkilib və bu filmlərin hamısında dublyajda onu Əli Zeynalov canlandırıb. Amma Leyli Məcnun həm Azərbaycan, həm də rus dillərində çəkilmişdi və rus dilində yeganə film idi ki, özü öz səsini səsləndirmişdi. Bu da Məcnun rolunu ona çox sevdirmişdi. Məcnun, Nodar Şaşıqoğlunun kinoda ən sevdiyi obrazlardan biri idi. Я другого прошу тебя, Господи. Если недостаточно того, что я перенёс, дай мне 1000 новых мук. Мало этого, брось меня в пылающий ад, и я стану факелом горящим вечным огнём любви. А если на том свете мое место в раю, не хочу я рая, дай мне мою Лейли. Heykəlini çox sevirəm. Bura uzun müddət bakılıların görüş yeri olub. Görüş yeri. Burada olsaydınız və mən görsəydim sizi,
Cevabınızı gözlerinizden okuyardım. İndiki susursuz hökmen görüşmeli olacağız. Lazım değil, ben bağışladım sizi. Ben bugün gözleyirim. Bu akşam 8'de funikülörün yanında. Yok yok yok. Özü de gecikmeyeyim. Gelmeyeceğim. Ben gözleyeceğim sizi. Nodaş Aşıkoğlu'nun çekildiği filmlerden biri Telefonçu Kız. Bədii filminde de onunla Mehriban'ın görüş yeri. Bak burada funikülörün karşısında Bəhram Gürün abidesinin karşısındaydı. Telefonçu Kız bədii filmi. Həsən Seyidbəylinin 60-cı illərdə lentə aldığı bu film Həsən Seyidbəylinin çox sevdiyi filmlərdən biridir. Maraqlıdır ki, bu filmdə Zakir roluna əvvəlcədən Hacı Murad Yigizarov təsdiq edilmişdi. Amma sınaqdan sonra bu filmə o dövrün ən populyar simaca, aktyorca, ümumxalq məhəbbəticə seçilən sənətkarlarından biri Nodaş Aşıqoğlu təsdiq olundu. Nodaş Aşıqoğlu ile Zakir arasında müəyyən oxşarlıqlar var həyatda. Ətrafdakılara təsir qüvvəsi həyatda da belə idi. Nodaş Aşıqoğlu zahircə çox gözəl gözə gəlmliydi və ona görən xanımlar öz sevgilərini ondan əsirgənmirdilər, bildirirdilər. Amma Nodaş Aşıqoğlunun özünün də gizli bir sevgisi var idi. Barat xanım Şəkinskaya. Aralarındakı yaş fərqinə baxmayaraq Barat xanımın vurğunu idi. Amma bu filmdə onlar ana və bala obrazında çəkilmişdilər. Bundan xəbər tutan Nodaş Aşıqoğlu hətta bir qədər həyəcanlanmışdı. Amma ən yaxşı, ən maraqlı rollardan biridir. Onları təhlükəli yerlərdə qoyurlar ki, gəmilər oradan gəlib keçməsin. ...60-cı illər Nodaş Aşıqoğlunun həyatında Azərbaycan Film Kinostudiyasında çəkilmiş bədii filmlərlə əlamətdar olur və o teatrdan uzaqlaşır. Baxmayaraq ki, onu həm də Bakıda, teatrda dəvət gözləyirdi. Amma o, buna bir o qədər də maraq göstərmir. Ailəsində baş vermiş müəyyən hadisələrlə bağlı o yenidən Peterburqa qayıdır və Peterburq teatrında çalışmaqda davam edir. Yalnız 2003-cü ildə o yenidən Bakıya dönür və Rus Dram Teatrında çalışmağa başlayır ömrünün sonuna qədər. Deyilənə görə onun 80 yaşı olmağına baxmayaraq səhnəyə çıxırdı və səhnəyə çıxanda bir qədər əvvəl yaşlanmış qoca kişidən əsər əlaməti qalmırdı, tamamilə dəyişirdi. Nodar Şaşıqoğlunun ən fenomenal xüsusiyyətlərindən biri səhnəyə çıxarkən birdən-birə tamamilə başqa bir insana çevrilməsindən ibarət idi. Yalnız böyük sənətkarlar bu cür çevrilməyə qadirdirlər. Biz Rus Dram Teatrının qarşısındayıq. Burada da Nodar Şaşıqoğlu ilə bağlı müəyyən yerlər var və həmin yerlərlə tanışlığımızı teatrın içərisində davam etdirəcəyik. Rus Dram Teatrında 8 nömrəli qrim otağı. Burada 2 masa var və bu masada Nodar Şaşıqoğlu rollarına hazırlaşardı. Ən çox arzusunda olduğu rollardan biri idi Kral Lear. Shakespeare'in bu dahi əsərində o fenomenalcasına iştirak edirdi. Rolun öhdəsindən gələ bildiyi və aktivə yazılan rollardan biriydi. Bax, bu geyimlərdən, bu əlbisələrdən istifadə edərək Kral Lir obrazında
səhniyə çıxırdı və öz bacardığı, yaxşı bacardığı işin öhdəsindən məharətlə gəlirdi. 60-cı illərin sonlarında o Bakıdan getsə də Bakı ilə əlaqələrini kəsməmişdi və milli liderimiz Heydər Əliyevin şəxsi münasibəti vardı Nodar Şaşıqoğluna və keçirilən tədbirlərdə Nodar Şaşıqoğlunu Bakıya dəvət edirdi və bu dəvət cavabsız qalmırdı. Nodar Şaşıqoğlu təyyarəyə əyləşər, Bakıya gələr, həmin tədbirdə iştirak edər və tədbirdən sonra ləngiməyərək yenidən təyyarəyə əyləşib Peterburqa qayıdardı. Onun şeir söyləməyi, bədii qirayəti çoxlarını valeh edirdi, o cümlədən Heydər Əliyev də onun sənətinin vurğunu idi. Я не унижусь пред тобой, ни твой привет, ни твой укор не властны над моей душою. Və təbii ki, doğma hesab etdiyi məkanda da onu gözləyirdilər və bu gəlişi arzulayırdılar. Nəhayət o yenidən Bakıya dönür və həyatının sonuna qədər Bakıda yaşayır. Nodar Şaşıqoğlu. Biz bugün onun həyatının müxtəlif dövrlərinə aid olan səhifələri vərəqlədikcə çox maraqlı bir insanın həyat tarixi, tali tarixi gözlərimiz önündə canlandı. Это ж представление шутами. Отвести их прочь. Посмотри, Кузя, на губы посмотрите. Вы видите, где... Burada Bakıda Xətai rayonunun Natiq Əliyev küçəsində olan 7 mərtəbəli mənzillərdən birində yaşayırdı Nodar Şaşıqoğlu və biz də onun haqqında veriliş hazırlayarkən hökmən bura gəlməli idi. Və məhz buradakı evindən o son mənzilə yola salınmışdı. Fürsətdən istifadə edib onun yaşadığı mənzilə daxil olub hörmət və ehtiramımızı da bildirmək istərdik. Və nəhayət biz burada Nodar Şaşıqoğlunun mənzilindəyik. Burada ondan qalma, yadigar qalma müəyyən eksponatlar var və hər bir şey Nodar Şaşıqoğlunu xatırladır. Bizim xalq qəhrəmanları çox sevir və tarixinin müxtəlif dövrlərində hər zaman qəhrəmanlar olub və bu qəhrəmanları yaradan insanlara böyük hörmət və ehtiram hiss olub. Mixaylo şəhərdədir. İndinin özündə də bu sözləri söyləyirlər və Mixaylo deyərkən yenə də Nodar Şaşıqoğlunun bu siması yada düşür. Baxmayaraq ki, burada artıq Mixaylonu yaratdığı vaxtdan o xeyli dəyişib, amma qəlbən yenə də Mixaylodur və yenə də onu Nodar Şaşıqoğlu adı ilə bərabər Mixaylo kimi qələmə verirlər və bu da çox sevindirici haldır. Çünki hər bir qəhrəmanın özünün bir prototipi var və bizim əfsanəvi qəhrəmanımızın prototipi onu yaradan şəxsdir. Nodar Şaşıqoğludur. Hər zaman öz rolları ilə, hər zaman yaratdığı obrazlarla və həmin o görkəmi ilə yadda qalacaq və xalqımız bu şəxsi, özünün qəhrəmanı, özünün yetişdirdiyi qəhrəmanı yaradan şəxsi heç zaman unutmayacaq. Və Nodar Şaşıqoğlunun yaradığı obrazlar həm də müəyyən mənada bir araşdırma üçün həddindən artıq vacibdir. Çünki biz bu verilişdə bir neçə dəfə qeyd elədik. O, yaratdığı obrazların daxili aləmini tam qavrayan, onu özündə əks etdirən bir sənətkarlardan biri olub. Azərbaycan sənətkarı. Baxmayaraq ki, Şaşıq onun doğma soyadı idi, amma nə cürsə yazıların birində təsadüfən Şaşıqoğlu yazılmışdır. Bu Nodar müəllimin çox
xoşuna gəlmişdi və elə o zamandan etibarən hamı onu elə Nodar Şaşıqoğlu və özü də belə tanıyırdı və belə də canlandırırdı. Bu ona da xoş gəlirdi. Deməli bu bizə də xoşdur. Və biz bu simanı gəlin heç zaman yaddan çıxarmayaq. Baş rolda yenə də Nodar Şaşıqoğludur. Allah rəhmət eləsin. İtiraf edək ki, biz çox qəribə bir diyarda, məmləkətdə yaşayırıq. Azərbaycan adında bir yer. Hökmən deyil ki, kimsə məhz burada anadan olsun, burada yaşasın, böyüsün, boya başa çatsın, yaşayıb yaratsın və dünyasını dəyişsin. Yox, bu heç də vacib deyil. Ən vacib odur ki, hətta sən kənarda belə yaşasan, bu diyara gəldikdən sonra özünü məhz azərbaycanlı hesab edəsən. Azərbaycan sənin doğma vətəninə çevrilsin və Azərbaycana öz doğma vətənin qədər çox sevəsən və burada son mənzilə yola salmasan. Batumda dünyaya göz açmış Nodar İzzətviç Şaşıq və yaxud da bizim hamımızın Nodar Şaşıqoğlu kimi tanıdığımız görkəmli Azərbaycan aktyoru. Yox, o təkcə Azərbaycana aid deyildi. Həm Azərbaycanın, həm Rusiyanın xalq artisti Nodar Şaşıqoğlu əslində çox böyük bir məkana aid olan vətəndaşdır. Amma həm də bizim həm vətənimizdir. Deməli, bizim sirdaşımızdır. Bugün bu sirdaşımızdan biri haqqında söhbət açdıq. Nodar Şaşıqoğlu haqqında. Rahat yat, sən gözəl sənətkarsan deyə istərdim ona söyləyim və mənə elə gəlir ki, virtual da olsa o bizim bu istəklərimizi eşidəcək və qəbul edəcək. Allah rəhmət eləsin. Nodar Şaşıqoğlu haqqında bugün sirdaş olaraq sizə söhbət açdıq.